Samir Adəmoğlu Abbasov 2001-ci il avqustun 24-də Şabran rayonu Uzunboyat kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanıb. Samir Abbasov Vətən müharibəsinin ilk günündən həmlə qruplarında döyüşlərə qatılıb. Əvvəlcə Suqovşan və Talış cəbhələrində savaşıb. Sonrakı döyüş yolu Laçın rayonu istiqamətində olub. 19 yaşlı döyüşçü düşmənlə savaşda şücaəti ilə hərbiçi yoldaşlarının rəğbətini qazanıb. Samir oktyabrın 13-də Laçın rayonu istiqamətində döyüş tapşırığını yerinə yetirərkən düşmən mərmisinin partlaması nəticəsində şəhidlik zirvəsinə ucalıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra igidliyə görə, Laçının azad olunmasına görə, Suqovşanın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib.